bir-bir soruşa, bir telli xam tapmağa çalışsın. Bəli. Heç kim kömək eləməsin. Muğam ifaçısıdır. Gəlin İlkin bəy tapsın bu şəkilə. Ay sağ ol hə. Hə, muğam ifaçısıdır. Xanəndəmizdir. Əllərinə baxın. Saçına baxın. Ay telli xanım sənin başına dönüm düz dedin. Düz deyir. Hə valla. Hə Gülistan. Hər baxım elə. Gəl şəkili. Baxım. Üzünü açın. Bax Gülistan. Mən onu deyəcəyim. Saçından tanıdı saçından. Neşk olsun telli xanım. Mən o şəkili görmüşdüm bildiyim kimi. Növbəti şəkil. Aha, bunu da Camila tapsın. Deyin. Camila xanım. Ha. Dayan, dayan. Dayan. Camila xanım kimdir bu? Estrada da. Xanəndə, yəni milli musiqimizi oxuyur, muğam da oxuyur. Janrlarda çox oxuyur. Adı qalma qallarda çox az hallanır. Hər dəfə rəngərəng səhərdən gedərkən əli dolu gedir. Bizim verilişin ən çox qonağı olan məşhurlardan birisidir. Yox, yox, bu çökdə xoş səfilə bura. Şəbnəm Tovuzlunu dueldə udaram, qalib gələrəm. İlahə, ilahə dedi, ilahə. Nə qədər iyi kömək elədik. Bilirsiniz, adım, sizin verilişin ən ilahə xanım, İbadovadı. Ay İlkin bəy. Can. Canınız şirin. İlahə xanım deyir ki, dueldə mən Şəbnəm Tovuzludu, Vəfa Şərifova. Hamısını udaram. Burda ifa sənətdə. Sor deyiblər sədəfin səsi çıxmır. Görsüsüz? Yo yo sən maşallah. Sizə düz deyir yoxsa yox bir sənətkar kimi nə deyirsiz? Yəni burada göstərsinlər baxaqdan çünki onların hər ikisinin potensialı var. Bunu açıq deyirəm. Bəli. Şəbnəm xanımın da gözəl səsi çətin var. Çətin yarış olar yəni. Şəbnəm xanım mən bilən Qəzənfər müəllimin tələbəsi. Gözəl səsi var, Şəbnəm xanımın səsi var. Yəni bunu önəmsəz. Danmaq olmaz da bunu. Hə, yox, yox, danlası bir səs deyil. Mən bunu etiraf edirəm. İndi janr seçimi fərqlidir təbii ki. Ruzu yaxşı, İlkin Əhmədov kimə səs göndərərdi? İlahə İbadova yoxsa Şəbnəm Tovuzluya? Allah rəhmət eləsin, Yaşar Nuriyə deyir. Hər ikisinə. Hər ikisinə. Hər ikisinə olsun. Növbəti şəkil. Hə. Bu Mübariz. Aşıq Mübariz. Yox. Kimdir? Dəqiq. Mübariz deyil. Bu Mübarizdir. Bax, Sədəf deyir Mübariz deyil. Bu Sərkara oxşuyur. Yox, yox, yox. Rubaşkasından Mübarizdir. Köynəyindən. Köynəyindən deyir Mübarizdir. Bunun köynəyi mənə tanış gəlir, hə? Bəli. Mübarizdir mi? Gəlin baxaq. Köynəyindən yox, şəhərdə tərbiyə. Mübarizdir. Töllü xanım, maşallah. Mən açıqısından tanımadım. Növbəti şəkil. Aa, bu qız. Bunu kim tapsın? Afət Fərman qızı. Necə? Bədən ölçülərindən oxşamır. Ay, Telli xanım, nə görə elə düşündünüz? Afət Fərman qızının elə muskulu var, sən anlasan. Arıqdır da, yəni. Hə, nigərə də. Mən onu deyim ki, bu şəkil photoshopdur. Bəli. Bu kimdir, ay Allah? Gülzara oxşatdım mən. Effekt var da bu şəkildə mənə elə gəlir. Bədən ölçülərində də var məncə. Kimdir, bilmirəm, redaktorumuz adını demir. İndi elə birisi... Deyəsən, Telli xanım. İndi elə birisi çıxacaq ki... Bizə də belə məlumat vermir redaktorumuz ki, qoy biz də çaşaq qalar. Çünki onlar belə rahat danışırıq, bilmirik o şəkilin altından çıxacaq. Amma bir dənə ad səslənib, hələ ki, Afət Fərman qızı sonra... Yox, Gülzara da oxşadı, Gülzar Fərəcə. Gülzar? Gülzar Fərəcə. Sədəf, sən kimi düşünürsən? Nigar Şabanovaya mən oxşatdım bir. Nigar xanım Şabanova, yox, Nigar xanımın belə saçı yoxdur. Amma onun da qara saçları var da. Camila, kim ola bilər? Telli xanım, siz fikrinizi demişsiniz. Ay Telli xanım, siz cavab demişsiniz, siz cavabınızda qalın. Afət Fərman qızı demişdiniz. Hərə bir cavab deyirsiniz. İlkin Əhmədovdan cavab deyirsiniz. Camila, sən kimi deyirsən? Ramin'dən cavab gəlmiyib, Ramin. Valla, heç bir fikrim yoxdur. Çünki bir dəqiqə şəkillərdə o qədər dəyişilir ki. Yaxşı, gəlin açıq şəkil görək kimdir. Va! Bu kimdir ki? Afət! Aaa, mənim zənnimə halal olsun. Bu Afət Fərman qızıdırsa, mən Zarnəb oğlu deyiləm. Belə Afət Fərman. Bəs bu kimdir bəs? İlkin bəs, sən Allah belə şəkili görsəydin, desəydim kimdir bu, bilərdiniz Afət Fərman. O Zita Gita var ya, bax Gita. Bu qədər effekt olar. Bəlkə yazığını özə eləməyib, başqası eləyib. Amma zatı düz tapdım. Bəli. Yox, Camilə tanıdınız, siz də qəribə-qəribə baxırdınız. Bəs deyirdin ki, Aysel, yox, o deyil. Bizə demir axı.
Bizə bizə ad demirlər. Ay Cəmilə, sən qızım gözləsən ki, sənin danışmağa imkan verəcək. Onu gözləmə, danış. Tanımıram, nə deyim tanımadığım yerə. Fərman qızını tanımırsan. Yo, tanıyıram, şəkildən tanımadım da. Yəni bu şəkili belə göstər. Sonra da tanımadı. Yo, onu tanıyıram, niyə tanımadım? Yo, üzü açılan sonra bildin ki, Afət Fərman qızıdır. Dəyiş, çox dəyişik görünüb də, yəni burada. Vallah, əlbəttə. Üzü açılandan sonra da heç mən oxşatmadım. Bax gördünüz, İlkin bəy nə dedi? Amma mən oxşatdım Afəti sıraz gözlərindən, üzündən. Afət yox, buradan salamlayıram. Bax, mən də salamlayıram Afət xanımı. Mətanət Əsədovanın Photoshop olmuş variantı. Nə deyir? Mətanət Əsədovanın Photoshop olmuş variantına oxşuyur bu. Allah. Bu nə demək? Adı oradan bu effektlərdə Mətanət xanım Əsədovaya oxşuyur. Nəsə, növbəti şəkil. Bu kimdir belə? Bu kimdir Allah? Bir dəqiqə, bir dəqiqə. Nazilə Səfərli. Bir dəqiqə, bir dəqiqə. Yox, yox. Bir dəqiqə sakitləşir. Yəni bənzir bu yaxınlar. Yox, bir dəqiqə sakitləşir. Növbəti şəkilə keçək açmadan. Açmadan növbəti şəkilə keçək. Səbəbini deyərəm sonra. Bu xatirədir biz. Xatirə. Kimdir? Xatirə. Xatirə İslam deyirsiniz. Günay İbrahimli. Günay İbrahimli deyirsiniz siz. Ramin heç danışmır. Ramin. Ay Ramin, sən niyə danışmırsan? Mən biləni xatirədir. Vallahi oxşada bilmirəm. İlkin, İlkin bəy deyir xatirə İslamdır. Baxaq görək kimdir? Instagram, aha, xatirə İslam. Xatirə İslamdır, bəli. Amma Günaya da oxşuyur. Bəli. Bədən özlərinin oxşuyur. Özü çəkib verərək. Photoshopsuz da öz şəkillər, öz şəklidir. Növbəti şəkil. Nigar Şabanova. Nigar Şabanova. Ay, ay, nə gözəl. Xeyr, onu deyim ki, yox deməyim, çox tez taparsınız. Deyir Ramin, kimi demək istəyirsən? Mən Aşıq Samiri oxşatdım. Bayaqdan tapalım. Ay Ramin, ilk dəfə danışdın deyə, düz tapdın deyə açıqlayırıq, düz deyirsən. Aşıq Samirədir. Necə, necə elə tez yoxdun? Qıraqda milli bax. İnstagramda like eləyib baxın. Bildim, bildim. Bəyəm eləyib, rubrikamız da belə bitdi. Mən bir şəkili orada izin vermədim ki, açıqlayan tapaq. Mənə, mən bir adama söz verirəm səkir. Belə bir şey olmayacaq demək olmayacaq. Bir dənə bunu deyirəm. Biləsiniz, mən sözümün üstündə hər zaman durmuşam və duracağım da. Çox şükür Allaha ki, heç kimə söz verib sonra əksi etdiyimiz an olmayıb.